Bu gün bazar günüdür. Bazar günü dua eləyəcəm. Mənim bu dualarımdan sonra inşallah amin yazın. Allah, səni an verirəm xanım Fatimə Zəhranın hörmətinə, izzətinə. Xəstəxanada olanlar xəstələr var. Evdə xəstələr yatır. Kim xəstəliyə yoluxub, Allaha an verirəm xanım Fatimə Zəhra hörmətinə, izzətinə, ehtiramına o xəstələrimizə şifa versin. Allah, sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, izzətinə, ehtiramına. İlahi, səhər-səhər dururlar, iş dalıncan gedirlər. Deyirlər, işim necə olacaq, zəif olan işlər var. İlahi, an verirəm xanım Fatimə Zəhra hörmətinə onların işləri bərəkətin bol eylə. İlahi, sənə an verirəm xanım Fatimə Zəhra ehtiramına, hörmətinə, mərdimazardan, şərdən, böhtandan uzaq eylə. İlahi, sənə an verirəm xanım Fatimə Zəhra ehtiramına, hörmətinə, izzətinə. Borcu olanlar var. Deyir, borcumu necə qaytaracam? İlahi, sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, izzətinə. Borcun qaytar, kömək elə onlara. İlahi, sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, izzətinə. Qəribdə olanlarımızı özün pənahında saxla. İşlərin avan elə, işlərin hasan elə. İlahi, sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə. Bütün küsənləri bir-birinə barışdır, mehriban elə. İlahi, sənə an verirəm xanım Fatimə Zəhra ehtiramına, hörmətinə. İş tapmayanlar var, işsiz olanlar var, iş axtarı tapa bilmir, çətinlikdədir. İlahi, sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, izzətinə, onlara gözəl, halal iş yetir. İlahi, sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, neçə illərdən kirayə qalır, evsizdir. İlahi, sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, onlara gözəl ev qismət elə. İlahi, sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, əsgərlərimizi özün pənahında saxla, onları özün qoru. İlahi, sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, qazilərimizə şifa ver. İlahi, sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, ehtiramına, şəhidlərimizi rəhmət elə, ailələrinə səbir ver. İlahi, sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, məhbuslar var. İlahi, onları ailəsinə qovuşdur, uşaqlarına qovuşdur. İlahi, sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, ehtiramına, bütün sürücülərimizi özün qoru. İlahi, sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, körpələri saxla. İlahi, sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, ehtiramına, cavanlarımızı qoru. İlahi, sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, yaşlılarımızı qoru. İlahi, sənə an verirəm xanım Fatimə Zəhra xatirinə, hörmətinə, oruclarımızı qəbul elə, namazlarımızı qəbul elə. İlahi, sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, bu il 2026-da hamıya İmam Hüseyn ağanın, Həzrət Əbəlfəz ağanın, Həzrəti İmam Rza ağanın ziyarəti nəsib elə. İlahi, amin.